fikir verdiğimiz kimi burada xəbərin cinsi nədir? Qadın cinsindədir. Çünki mübtəda nədədir? Qadın cinsində olduğuna görə burada qaraət verildi. Əgər kişi cinsində olsaydı qaraə şəklində nədir? Xəbər verilməli idi. Qaraət xəbər, Fatimətun mübtəda, əl-kitəbə isə cümlənin vasitəsiz tamamlığıdır. Feilə sual verək. Qaraət oxudu. Fatimə nəyi oxudu? Feilə sual verək. Artıq biz bilirik ki, burada o feil nədir? Təsirli feildir. Fatimətu xüsusi ismi əl artiklı götürməz və bu Fatimətu da iki hallı isimlər qrupuna aiddir. Sonra 6-cı cümlə. Zəral müallimut tulləbə fissəkəni, müəllim tələbələri qaldıqları yerdə ziyarət etdi. Baxaq burada. Zəra ziyarət etdi. Kim ziyarət edib? Müəllim. Müəllimin cinsi nədir? Kişi cinsi. Demək, zəra feili demək, üçüncü şəxsdədir. Kişi cinsindədir. Əgər müallimətu olsaydı burada, qadın olsaydı, onda feil veriləcəkdi. Zərat şəklində veriləcəkdi. Demək, burada zəra. Demək, burada cümlənin xəbər.